Sən xəbərdar olduğunsun hər gün ahımla mənim, var mıydım ki keçərsən hər gün ahımla mənim. Heç kəs Allahla üsyan edib Allahı demir ki sən yoxsan mən sənə qəbul eləmirəm. Dava bilirsiniz neyin davasıdır? Allah Teala deyir ki mənim seçdiyimə itaat edin. Atiullah və atiur rasul. Allah'a itaat edin, özü de ki, özü ilə beraber Resulüdür. Allah'a itaat. Dikkat edin, Allah'a itaat neyle bilinir? Allah'ın Resulüne itaatle. Allah'ın Resulü havadan söz deyir, hava hevesten yok. Allah'ın dediklerini deyir. Yani Allah'a itaat onun emirlerine tabi olmak demektir. Onun seçdiyi hüccətlərə itaat eləmək, onların əmrinə tabi olmaq deməkdir. Buradan çıxaq bayra, kimi dilləndirəcəksən? And içmək üçün, belə təbərrük and içmək üçün iki rikət namazı yoxdur ya. Danışanda hələ danışacaq ki, nə danışırsan, mənim ürəyimdə bir an Allah məhəbbəti var ki, səndə o qədər yoxdur. Adam öz-özünə şübhələnir ki, bəlkə doğrudan bu düz deyil, adam bu. Bu ne deriz, bu necə danışır? Mənim evimdə Quran belə gəldi, mən filan elədim, filan. Mənim dedem babam belə olub, biz o vaxt uşaqlandı, biz də məkcidə getmişik. Belə şeylər danışır, baxırsan buna ki, bu yəqin övliyadır ya, nədir mən onda elə, heç mənə İslamı qabul eləməmişəm, bunun danışdığına baxanda. Hamısı ucur ne deyir? İblis de hele deyirdi, Allah Teala deyir ki, mən neçə min il sənə ibadet eləmişəm, yəni ibadet eləyəcəm, nə qədər istəyirsən səcdədə qalım sənin üçün. Amma Adəmi soxmar ya. Məsələ odur. Allah Teala deyir ki, əgər mənə itaat eləmək istəyirsənsə, bunu sübut elə. Doğrudan da xalis bəndə olmağı sübut eləmək üçün, mənim seçdiyim hüccətin əmrinə tabi ol günən. Musa aleyhisselamdan sonra peygamberlərin birinə gəldilər, dedilər ki, bizi üçün bir imam qərar verginən, bir rəhbər qərar, yol göstərən qərar verginən. Peygamber dedi ki, mən onu qərar, onu yeri Allah seçsin. Peygamber elə bu sözü deyən həmişə o cəmiyyətin qaymaqları olur. Çünki liderə gəlib söz deyən elə belə dibdən biri olmur. Onu gəlib deyən elitadan idi. Və onlar da öz aləmlərində belə düşünürdülər ki, onu Peyğəmbərə deyəcəklər, Peyğəmbər də olan arasından bir dənə qabiliyyətli birini, imkanlı axçı reyyənlərdən falan birini götürəcək, seçəcək ki, gələ bu sizin rəhbərimiz. Peyğəmbər dedi ki, mən seçmirəm ki, onu Allah seçir. Allah da seçdi Talutu. Onlar qəbul eləmədilər. Gördünüz? Qəbul eləmədilər. Ki o aristokrat adam deyir, o bilmir hansı əldə vilka tutmaq lazımdır, hansı əldə pisa, bu bizi xarici görüşlərdə biabır eləyər, bilməz kiminə əl vermək lazımdır, kimin əlini öpmək lazımdır, nə bilim, bakala hansı əldə tutmalı. Min cür bəhanə getirdilər ki, bunun yimi brend dör, fulan dör, bu bilmir son model, nə bilim, telefon nədir, saat nədir, kostüm nədir, bütün bunlar yoxdur onda, bu qabiliyyət onda yoxdur. Öz arşınları ilə ölçdülər. Amma gəlmişdilər, bəs gəlmişdün ki, birini seç. Ağa dediyin nədir, bəyənmədiyin nədir? İnsanlar bu məsələlərdə həmişə nə olurlar? Çaşbaş qalırlar. Və o cümlədən də o linnas məsələsi, o insanlar üçün. Gərək insan, gərək ölə insan olsun ki, doğrudan imam ona nə olsun? Rəhbər olsun ki, İmam Sadıq Aleyhisselama gəlib sual verirlər ki, siz doğrudan da insanlara şəfaat verəcəksiniz, hər insana şəfaat verəcəksiniz, deyir, bəli, bütün insanlara. Amma şərt var ki, sən insan sifətində gəl çıx ora. Sən bilən, sağ salamat özü insan sifətində çatdır ora. İnsan kimi yaşa ilə ki, biz insanlara şəfaat veririk də.